Bu adrenalin verilişi hal-hazırda canlı yayınlanır ve gördüğünüz gibi bu güzel balalar mənimlədir. Gəlin, əyləşin bura. Gəlin, idit suda. Gəlin, bunlar bağışlayın, Azərbaycanca çox az bilirlər. Məlum məsələ. Gəl, gəl, yavaş. Əyləş, oturun ora. Sədit. Çox gözəl, çox gözəl uşaqlardır bunlar, hörmətli tamaşaçılar. Mən buradan birbaşa müraciət eləmək istəyirəm bizi dinləyən bütün adrenalin verilişinin tamaşaçılarına. Az yaşlı körpələr, ümumiyyətlə gənclər, rəqs etmək istəyən, ümumiyyətlə bacarıq olan hər bir insan bizə yaza bilər. Biz elektron poçt ünvanımızı da xatırladaq. adrenalin@deluxe.az. Ümumiyyətlə lider televiziyasına yaxınlaşaraq adrenalin verilişinə də müraciət eləyə bilərsiniz. Canlı efir vasitəsilə kim nə bacarırsa əlbəttə ki nümayiş etdirə bilər. Adınız nədir? Можно я сяду сюда? Sənin adın nədir? Aysel Dunur. Onun adı Aysel'dir. Sənin adın nədir bəs? Aliyə. Aliyə. Aliyə, bir dəqiqə. Aliyə, məndə siyahı var. Nərgiz Cavadova kimdir? Kto iz vas, Nərgiz? De, Nərgiz. Necəsən? Yaxşı. Neçə yaşın var sənin? 4. 4 yaşın var. Neçə vaxtdır sən rəqs edirsən? Ты давно танцуешь? Сколько лет? Сколько зим? 5 il var. 5 ildir rəqs eləyir, hörmətli tamaşaçılar. 4 yaşı var. Bu çox gözəl bir nəticədir. Okay. Alsu İskəndərova kimdir? Alsu. Alsu sənsən? Alsu gəl yanıma. Gəl.
Sənə gözəlsən belə. Nə şirinsən. Bunu bir dənə yaxından göstərin. Bu necə şirindir. Ay Allah. Birinci dəfədə az yaşlı uşaqlarla bərabər canlı efirdəyim. Bu məni çox sevindirir. Asu, sən neçə yaşın var? Uç. Uç? Hara uçsun? Mən hələ indi gəlmişəm bura. Hələ mənim işim çoxdur burada. Görürsünüz mənə nədir? Uç. 3 yaşım var. Tibetrigodika? Da. Bu 3 yaşı var. Cam SS Rəqs qrupu idi. Hal-hazırda valideynlər orada. Əfsuslar olsun, onları sizə göstərə bilməyəcəm. Hamısı neçə ildir bunlar rəqs eləyir ki burada? 3 yaşı var. 2 ildir. 1 yaşından rəqs eləyirlər. Ay maşallah. Yəni az yaşlı körpəsi olan valideynlər də müraciət eləyə bilərlər. Anna Çernişova. Anna kimdir? Anna. Ты Анна? Не, я Анна. Ты Анна? Да. Как у тебя дела? Нормально. Нормально? Да. Да. А ты сколько лет танцуешь? Пять. Тоже? Пять? А, пеш ильды. Ты пеш ильды. Почему мы самого раз сами мало ильды? Это четыре. Ты ей, да, научи, да, ее? Паша Салана. А я-то Паша Салана, вот тёрты, вот пешты. Да, Анна? Это сколько? Три. Три? Молодец. А это сколько? Два? Pət, maraqlıdır. Aralarında Əziz Həsənli kimdir bəs? Mən görmürəm onu. Əziz Həsənli kimdir? Əzizə. Hə, əni yiyiblər burada. Əzizə kimdir? Bu. Oy, sən nə gözəlsən, Əzizə. Sənin neçə yaşın var? Neçədir bu? İkidir. Ay maşallah. Sənin iki yaş. Oy, sənə qubon olaram. Deyən qoyun yanına gedim. Sən əyləş, burada görüm. У нее день рождения было, Дин. День рождения. Бедная, будто рестен чек сайф физи. Что у тебя было? День рождения. День рождения было? Что тебе подарили? Мне. А. Ничего не подарили тебе? Нет, только толт. Толт? Подарили. Толт, каким кесмиш ты? Кто резал толт? Я не резала. Ты не лизала? Я не резала. А кто резал? Ты всех приглашала на день рождения? Да? Кто из них там был? А кого не было? Азел. Тебя не было? А почему ты не пошла? Тебя Азел не пригла... там был. Кто был? Азел. О, ким ты? Оглан. Ана Оглан. Келмейм. Не гетемиш ты сэна? Миска. Миска? Йох, собачка. Собачка гетемиш ты. Мама сэна не вермиш тат гününde? Tort vermiş. O da tort vermiş. Şu an başını tortla anlatmışsın. Ancak beyninde tort kalıp. Tort, tort. Bir de Aysel Hüseyinova. Aysel kto iz var? Aysel. Ay, Aysel niye kaş kabaklı tutmuşsun Aysel? Hoy koy gelim Aysel'le de danışın. Bana eziyet değil. Bu güzel balaların yanında oturma. Hadi insin. Ne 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 durma durma. Gel. Ha, o kucağımı oturmak istiyor. Yeri yakışıdır. Gel sen bunu. Kucağı. Ha? Ay çırılıp. Niçin bu? Нет проблем. Эйлиш. Ха, Айсель. Ты че сам? Как у тебя дела? Хорошо. Все нормально? Да? У тебя красивые глаза, ты знаешь? А у тебя когда был день рождения? В апреле. В апреле? Тебе что подарили? Мне подарили торт. Тебе тоже торт подарили? А бушахлара не торт ведь пашина ладно. Ты была бы кызылдан, бриллианттан, не білем, эвден, машиннан, бір бүй бір хедиялар верин ки яташта қалсын, да? Торт подарили. Сен де башу тортнан алады бұлар. Да? Что там было написано? Айсел, с днем рождения? Да? А на моем толте в садике было ничего не написано. Заяц. Заяц был написан? Да, с цветочками. С цветочками заяц был? А у тебя что было? Тебе сколько лет? Четыре. Четыре? А ты сколько лет танцуешь? Давно ходишь на танцы? Да? Кто тебя научил? Как твою учительницу звать? Как? Тетя Айсель. Как? Тетя Айсель. Тетя Айсель? Они вас тетей называют? Тетя Айсель? Тетя Айсель, научи меня, а? Тетя Айсель. Ха, Айсель Рекс группа. Йо, санеджа? Йо, о Айсель дей. Извините. Ха, тетя Айсель тебя учит танцевать? Чему ты научилась? Что ты знаешь? Какие танцы знаешь? Ha? Ча-ча-чаны білерсен? Ча-ча-чаны весе ойнея білерсен мене? Да? А вальс? Тоже знаешь? Хэй шей билер. На моем танце диск тоже вот так делает. Что делает? На моем диске вот так ча-ча-ча делает. Как у чата. Ай, Аллах, буларок уже кесерим. Айсель, что ты хочешь пожелать? Вот камера. Смотри туда. Что ты хочешь пожелать людям, которые нас смотрят сейчас? Ha? Fikre getdi.
Öpüш göndерсен. Поцелуем всех. Поцелуй, поцелуй. Давайте все вместе поцелуем всех, кто на нас смотрит сейчас. Öpey. Maçeliye hamız. Давайте все вместе. Öpey. Hal-hazırda biz reklamlara ayrılıq. Hörmətli tamaşaçılar, mən əlbəttə ki Cam SS rəqs qrupuna minnətdarlığımı bildirirəm. Bu az yaşlı körpələrə görə gözəl rəqs nümayiş etdilər və ümid edirəm ki, növbəti verilişlərimizdə bir daha bizimlə bərabər olacaqlar. Amma hal-hazırda reklamlara ayrılıq. Bizdən ayrılmayın. Daha sonra biz studiyada söhbətimizə davam edəcəyik.